təklifidir. İsti havalar ilanların çoxalması üçün əlverişli şərait yaradır. Çoxalma dövründə isə sürünənlər daha agresiv olur ki, bu da sancma hallarına qaçılmaz edir. Bundan başqa... Tikinti işləri də geniş vüsət alıbdır, xüsusən xam torpaqlarda. Kənd təsarifatı işlərinin əlaqədar olaraq xam torpaqların istifadəsi. Meliorasiya işləridir, qazıntı işləridir. Bütün bunların hamısı torpaq işlədir, torpaq işlənir, çevrilir. Bu da orada olan yuvalardan onların didərgin düşməsinə, narahat olunmasına səbəb olur. Bax, bu səbəbdən insanların sancma halları da hal-hazırda çoxalıbdır. Bəzən ilanların çoxalmasını zəlzələ ehtimalı ilə də izah edirlər. Hətta Türkiyədə son baş verən yeraltı təkanlardan öncə yaşayış yerlərində ilanlara çox rast gəlindiyi ilə bağlı xəbərlər yayılmışdı. Ekspertlər ilanların zəlzələni öncədən hiss etməsi ilə bağlı elmi sübutların olmadığını deyir. Amma sürünənlərin yer qatındakı hər hansı təhlükəni hiss edərək səthə çıxmaları da istisna olunmur. Bundan başqa, ilanların daha çox məskunlaşdığı ərazilərdən olan dağ masivlərində insan amili, texniki bitkilərin istənilən səviyyədə becərilməməsi də yaşayış yerlərində zəhərli sürünənlərin çoxalmasına zəmin yaradır. Pambıçılığın inkişafı əgər get-gedə kütləvi şəkildə artarsa, yəqin ki, burada dərmanlama işləri aparılacaq və bunun nəticəsində bu dərmanlama işlərinin də deməli, ilanların inkişafına təsir eləyəcək, onların çoxalmasına pis təsir göstərəcək. Ölkə iqtisadiyyatı üçün xeyirli ilanlar da var. Onun məsələ zəhərlərindən valyuta kimi xarici ölkələrə yığılıb satılmasında istifadə eləmək olar. Bu da ölkəyə valyuta gətirə bilər. 1 kiloqramı 1200 dollar idi. Dolların bahalaşmamış vaxtı ha. İndi hesab edin ki, 2 qata yaxın dollar bahalaşıb. Yəni əski 3-4 min, bəlkə də daha bahadır. Bu iqtisadi cəhətdən çox, sənaye üçün çox əhəmiyyətli bir sahədir. Əvvəl Sovetin yenə də qeyd edirəm, devrində işləyirdi laboratoriyamız, yaxşı da gəlir gətirirdi. İndi yaxşı olar ki, o bərpa olunsun. Dərman sənayesi üçün ilan zəhəri istehsalı yad təcrübə deyil. Cənubi Qafqazda zəhərli gürzə ilanının ən geniş yayılma arealı məhz Azərbaycandadır. Aidiyyatı qurumların təlimatlarında meşələrə və düzənliklərə gedərkən uzun şalvar, uzun boğaz, dəri və yaxud rezindən çəkmələr geyinmək, sıx otluq olan yerlərdə əl ağacından istifadə etmək, bundan başqa rast gəlinən yuvalardan və ağac qırıqlarından uzaq durmaq məsləhət görülür. Unutmayaq ki, ilanlar və əqrəblər onlara toxunmadıqca insanları saçmır. Xəyalə Mürsəl, Kamran Layıcov, Gəncə. Bəli, sabahdan çimərlik mövsümü də açılır və qeyd edim ki, insanların ən çox üst tutduğu Novxanı, Türkan, Birgəy, Buzovna, Şıx və digər çimərliklərdə apartılan monitoring nəticələri açıqlanıb, amma vəziyyət heç də ürəyi açan deyil.